22 oktyabr 2020-ci il saat 17:30. Hörmətli izləyicilər, bura Yardımlı rayonunun Yardımlı şəhərin mərkəzi, Heydər Əliyev mərkəzi, Yardımlı Nizami adına Mədəniyyət mərkəzinin önüdür. Sizə ötənlərdə xəbər vermişdik ki, 27 sentyabrdan başlanan torpaqlarımız uğrunda vətən müharibəsi davam edir və hər şey cəbhə üçün, hər şey qələbə üçün şüarı altında Yardımlı cəmaatı da orduya kömək məqsədi ilə avtomobil şimləri və eyni zamanda ərzaq, o cümlədən istifaltar, istifaltar və s. göndərmək kampaniyasına başlanılmışdır. Artıq 3 bax belə bir şaqmanla arzu elə deyə yox. Onu yapıq, bəli. Mən sizə təqdim edeyim elə arzunu. Arzu Mirzəyev Məharətoğlu bizim 1-ci Qarabağ savaşının ilk şəhidlərimizdən rəhmətlik Məharət Mirzəyevin oğludur. Bu kampaniyaya dəstək ilə əlaqədar deməli müharibənin ilk günündən bu xeyirxah kampaniyaya start vermişdi. Görürsünüz və istifaltarlar artıq bir hissəsi də ora yığılıbdı. Xahiş edirəm arzu onlar haqqında bir məlumat verir ümumi izləyicilərimizə. İstifaltarlardır hamısı, əlcəklərdir, gün köynəklərdir, corablardır hamısı, sağ olsun rayon cəmaatı, hamı bir yerdə dəstək olurlar, köməklər yığılır. Yəni müxtəlif kəndlərimizdən, ayrı-ayrı şəxslər. Hamısı, yəni hamıya xabar dedi ki, hamı kimin nəyə gücü çatdı, ehtiyacı sağ olsun. Kimin nə qədər şoförlərimiz çox sağ olsun, başda Elsevər olmalıdır. Elsevər, yəni təmənnasız olaraq, bəli, keçən üçüncü dəfədə bundan gedir, təmənnasız. Bu üçüncü dəfədə təmənnasız gedir. Elsevər, hara aparmışdın sən əvvəlki şinləri, yəni təxminən neçə dənə şin idi? Həyəsində 150-200 dənə olub. 200 dənə. Ağzəbədiyə aparmışdın. Ağzəbədiyə, oradan isə deməli Ağdam cəbhəsinə aparılırdı da, elə deyək. İndi hal-hazırda da yenə bir maşın sənin maşından bütöv. İndi mən izləyicilərə çalışacağım, göstərəcəyəm. Deməli, o içəridəkilər də əsgərlərimiz üçün əlcə, istifaltar, futbolka, papaq və s. deməli göndər. Həm də ərzaq sözü yox ki, ordumuzun ərzağa ehtiyacı yoxdur. Ərzağa ehtiyacı olmadığı üçün ərzağa ehtiyacı. Amma adamlar yenə də bildiyimə görə ayrı-ayrı kəndlərdən, yəni bir, yenə də isti təndir çörəyi hətta bişirirlər, cəbhə bölgəsinə göndərirlər. Sağ olsunlar, yəni sürücülər də sağ olsun, bax bu Elsevər də sağ olsun. Bir də o biri sürücülər kimdir, onları adlarını sadalar. Hamısının adın yadımda qalmayıb, amma hamısı, yəni bilir, rayon cəmaatı hamısı özü də bilir. Yəni ordumuz zəfər yazır, hər saat demək olar ki, onların... Bir iki şofir deyil, iki mən deyim bir iki sürücüdür, onu məsələn bir nəfər, iki nəfər adamı çəkim. 10-dan 15 dənə yük maşını sürən sürücü varsa rayonda, yəni hamısı nəmək var. Çox sağ olsunlar, həm də kətlərdən gətirənlər, hətta fərdi adam, bildiyimə görə fərdi adamlar o şinləri toplayıblar. Bəli, bəli. Sonra həmin sürücülər demək olar ki, təmənnasız burayı gətiriblər və siz də burada artıq tədarük edib, bir şaqman maşınınla demək olar ki, bütöv şəkildə mən indi göstərməyə çalışacağım. Arxa bağlıdır da. Bəli, bəli. Amma görürsünüz, yəni bütöv şəkildə artıq bu maşın doğubdur. Elsevər indi birazdan Ağcabədiyə yola düşəcəksən. Bərdəyə inşallah. Bərdəyə inşallah. Sənə yaxşı yol var olur. Hər halda bu vətən müharibəsidir. Hər bir vətəndaşın borcudur ki, bu cəbhəyə kömək eləmək. Və ordumuz da inşallah tezliklə qələbə bayrağını Şuşada Xan kəndində sancacaq və bu anlar yadigar qalacaq. Siz də şəhid övladı kimi sizə də təşəkkür edirik. Sağ ol. Və eyni zamanda yardımlı gəncləri sağ olsun ki, yəni gənc əksəriyyəti bu toplayanlar gənclərdir də elə deyək. Sağ olsunlar ki, yəni vətənpərvərlik nümunəsi göstərdilər və bizim o bayrağımız üçün xüsusən Şuşada dalğalanacaq, inşallah tezliklə Şuşada dalğalanacaq o bayraq üçün əlindən gələn əsirgəmirlər. Ümumiyyətlə, yardımlıdan mən izləyicilərə məlumat verim. Yüzlərlə əskər və zabitimiz bugün döyüşən cəbhədə qəhrəmanlıqlar göstərir. Və şəhidlərimiz də var. Təbii ki, bu döyüşdür, olmalıdır. Şəhidlərimizə Allah rəhmət. Çoxlu yaralananlarımız da var. Onlara da Allahdan şəfa və döyüşən əskərlərimizə, zabitlərimizə, ümumilikdə bütün Azərbaycanın döyüşən ordusuna zəfər və Allahın əmanətində olsunlar. İnşallah, inşallah. Sizlər sağ olun. Bu anlar yadigar qalacaq. İnanın. Sağ olun.